Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Qaziantepdə səbəbi hələlik məlum olmayan döyüşdə silah patlayıb. Açılma nəticəsində biri polis əməkdaşı olmaqla 2 nəfər həyatını itirib, 2 nəfər isə yaralanıb. Qaziantepdə 2 ailə arasında naməlum səbəbdən mübahisə düşüb. İnsident böyüyüb və tərəflər bir-birinə ateş açıb. Qonşular hadisə ilə bağlı polisə məlumat verib. Olay yerinə polis əməkdaşları və təcili yardım avtomobili sövq edilib. Mehmet Ali Kuş və Əli Çelik həyatını itirərək yaralılardan Saniyə və Hüseyin şəhər xəstəxanasına yenə çatdırılıb. Geniş təhlükəsizlik tədbirləri görüldüyü bölgədə özəl hərəkət polisi də olub. Həyatını itirən şəxslərdən biri Kuşun Şahinbəy rayon polis şöbəsində polis məmuru işlədiyi və məzuniyyətdə olduğu bildirilib.